Hər vaxtınız xeyir, oyun sevərlər. Left 4 Dead No Mercy-nin ikinci hissəsinin, metroda olan hissəsinin davam edirik. Belə, başlayaq oyunumuza. Ölürsünüz, ölün də, hamımız qəbərin. Birinci hissənin videonu YouTube-a qoyanda gördüm ki mışqa ortadadır, halbuki baba bu dəqiqə oynayıram, elə birinci hissəni də oynayanda bu yolun ortada mışqa zadı, baba bu dəqiqə yoxdur, heç sən yoxdur. Bilmirəm niyə elə göstərdi, valla sözüm də bilmədim. Mən isə hər hansı bir hissəsində oyununuzu boy getmir, yəqin mışqanı atır ortaya, yəni nə bilim, ya da bəlkə başqa bir şeydir, neysə. Ona görə üzr istəyirəm, oyunluq bir şeydir, yəni mənli bir şeydir. Bu dəqiqə yəni yoxdur da, yəni mışqa yoxdur ortada. Niyə ortaya düşür o eləncini bilmədim valla. Üzrə hesab eləyin. Parametr yarkası biraz qaldırdım. Bu biraz da qaldırım. Əsviyyətli, yəni zaten nabarı da aşağı saldım. Üzr istəyirəm. Ha, qaldırdım. Biraz yere. Nədir, ölüm də. Öl də, Talsiya. Cəbərirsiz. Öldə. Смотрите. Здесь. По красной ветке на северном берёмся. Yani, burada geldiğimiz yerdi. Ölündə, babak gələr. Ölündə. Ay Allah.
Görmüyorum. Kör kör atıram. Görmüyorum. Zürülşik, Cərilşik, nə bilim, idmançı. Burada heç nə yoxdur. Bomba! Bombanı götürdük, irənlədik. Getdik. Vantam! Zını verəndə komandadır. Xını da verəndə nə bilim, sevilmək, kədərlənmək, sual muallar belə şey. Health yox. Məsəl yox, getdik. Bu nə qədər kuruluşik var burada, maşinlik, kuruluşikdir. Gəl də! Gəl də! Gəl də! Öldürdü qoyma. Vedmə ağlayır. Atasıcan Vedmə ağlayır. O Vedmə üstümüzə gəlsə var, öldük, biyabırsılıq, qırılıq. Takışda o Vedməyə dəymək olmaz, qorxulmaq olmaz. Ağlımı olmaq lazımdır. Meçin yoxdur buraları. Baxın, baxılıq. Tiha, tot ne podalok o Vedmə. Vəkləçəti fənəri. Başqa nə var? Avtomat. Ведьма! Стой, мир! Я столом пашу на... Ай, ты, моя мама, ай. Sadece. Bunu sağlı ki. Ben de nersen sen sağ. Louis öldü. Oh, Louis. Hani Louis? Louis öldü. Hatta Louis diyorsun öldü. Davan ye. Луис ölse de, Луис'i ömrən qayıtmalıdır. Выходи, подлый трус! Нә, бу башка мәсәлә. Луис не ол, дейді, бет ол.
Gel. Gel daha. Да, да, да. Я перезаряжаю. Эти штуки пригодятся. Беру таблетки. Беру таблетки. Луис, Анна. Анна, Луис, карта сняли. Ölürsen lezzet var. Yeri var. Все. Öldüz. Тебе это пригодится. Getir ha onu. Bambalı. Getir. Ne zehf oynuyorsun sen Luis? Negroid. Niye öldün bala? Ha? Вот патроны! Ölta! Граната, ложись! Kapları bağlıyoruz. Gelinler. Gel, geleceğimiz var. Göreceğimiz var. Ölürsün. Перезаряжаю. Все, gittik. Лучше бы гранату, но и так сойдет. Gittik. Ölmüş. Ha! Ha! Ha!
Перезаряжаю. Ганда. Перезаряжаю. Убежище! Перезаряжаю! Önümde kırılmak bilmirler ölüm. Вы должны это видеть. Прикрой меня. Потрясающе. Ha. Belə ikinci hissənin də sonuna gəldik. Left 4 Dead 2008-ci ilin oyunu, ikinci hissənin sonu. Görüşərik Allah amanında. Hələlik.